Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəylə ölkədə baş verən siyasi prosesləri müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Əli bəy, xoş gördük. Xoş gördük. Təşəkkür qaydasında. Yaxşı olun. Əli bəy, parlamentdə bu dəqiqələrdə müzakirələr getdi və qərara alındı ki, ölkə başçısına parlamentin buraxılması ilə bağlı müraciət qəbul olunsun. Yeni Azərbaycan Partiyasının bu qərarını necə qarşılayırsınız? Təbii ki, Yeni Azərbaycan Partiyasının hakimiyyəti dövründə ilk belə hadisədir ki, şahidlik edirik. Səbəbi izah oluna bilmir mənim tərəfimdən. Nəyə görə parlament buraxılır, sualına cavab tapa bilmirəm. Təbii ki, ehtimallar var. Hakimiyyət və yaxud başqa cür ifadə etsək, hakim partiya, bunun məsələnin təşəbbüskarı. Bunu belə təqdim edir ki, parlament ölkədəki ictimai-siyasi vəziyyətə adekvat deyil. Və bu 4 il əvvəl seçil təyin olunmuş bu parlament tərkibi nəyə görə birdən qeyri-adekvat hala gəldi, o suala cavab tapa bilmirəm. Ola bilər parlament dayanıqsızlıq mərkəzinə çevrilib. Çünki bu parlamentin formalaşmasında Azərbaycan ictimaiyyəti bilir ki, hakimiyyətin parlamenti təyin etdiyi zaman kuratorluq statusunda olan şəxslər, yəni bu halda oliqarxlar, öz komandalarına malikdirlər parlamentin daxilində, onlar hakimiyyətdən uzaqlaşdırıldıqdan sonra parlamentin daxilinə xoşa gəlməyən müdaxilələr edə bilərlər, bu yolla ölkədə dayanıqsızlıq yarada bilərlər və yaxud hakimiyyət sahiblərinə problemlər ola bilər deyənə bu parlamentin dəyişmə ehtimalını yüksək görürəm. Ancaq başqa səbəblər də ola bilər, həqiqətən də ola bilər, hakimiyyət daha özünə uyğun və özünün nəzərdə tutduğu planlara müvafiq tərkib formalaşdırmaq istəyəndə olsun. Bugünkü hadisə sıradan olan hadisə deyil. Bir neçə hadisə olub son dövrlərdə ki, onları diqqətdən kənarda saxlamaq olmaz. Təbii hakimiyyət bunları islahatlar adlandırır, islahatlar kimi təqdim etməyə cəmiyyətə qəbul elətdirməyə çalışır, amma hələ islahat ifadəsini işlətmək çox tezdir. Misal üçün, Prezident Administrasiyasının rəhbərinin vəzifədən uzaqlaşdırılması çox ciddi siyasi hadisə idi. İctimai siyasi şöbənin rəhbərinin vəzifədən götürülməsi və şöbəsinin likvidasiya edilməsi çox ciddi hadisədir. Parlamentin buraxılması müstəqil hakimiyyət qolunun formal da olsa, nominal da olsa buraxılması özü də sıradan olan hadisə kimi qiymətləndirilə bilməz. Bu hadisələr hansısa yeni bir mərhələnin başlanğıcının əlamətləri, işartılarıdır. Burada hələlik iki reaksiyaya şahidlik edirik. Kimlərsə bunu kəskin şəkildə dışlayır, pisləyir, aşağılayır, bəzi hallarda lənətləyir. Bir qismi isə bu baş verən hadisələri böyük islahat, böyük hadisələr kimi, hadisələrin başlanğıcı kimi təqdim etməyə çalışır. Mənim fikrimcə burada daha düz yol orta mövqeyi tutmaqdır. Qızıl orta daha düzdür. Bu adamlar getməli idi mi? Getməli idilər. Bu adamların parlamentdə və yaxud digər dövlət qurumlarında təmsil olunması bizim günahımız deyil. Əgər onlar pis idilərsə, onları təyin edən tərəf məsuliyyət daşıyır və bu günləri onların ünvanına o düşərgədən gələn mənfi fikirə mənə gəlir ki, yanlışdır. Hamı bilir ki, ölkədə parlament seçkiləri olmayıb 15-ci ildə. Bu mağmun parlamentin formalaşdırılmasının təşəbbüskarı prezident aparatında əyləşirlər. Onlar məmurdan savayı statusa malik deyillər və bu məmuriyyət segmentindən qurtulmaq istəyidi, hakimiyyətin istəyidi. Bunu da heç bir halda islahat kimi təqdim etmək olmaz. Mən onu artıq müəyyən mənada izahına verdim. Qızıl orta onu ehtiva etməlidir ki, güya pis qiymətləndirilən adamlar getdilər. Həqiqətən də onların fəaliyyətinin nəticəsi kimi
bütövlə komandanın fəaliyyəti nəticəsi kimi qiymətləndirilməlidir. O adamlar da xüsusi rol oynayırdılar. Yapın argumenti sizi qane etdirir. Təbii ki, yox. Qeyradekvatlıq, axı bu qeyradekvatlıq özü də hakimiyyətin içindən gələn qeyradekvatlıqdır. Axı bu təyinat yolu ilə biznesmenləri parlamentə yığanda, onlar da situasiya, siyasi hadisələrə, siyasi dəyişimlərə, siyasi təlatümlərə hazır olmayacaqlar. Heç vaxt hazır olmayıblar, heç vaxt qeyradekvat olmayıblar siyasi nöqtəyi nəzərdən. İndi birdən-birə bu qeyradekvatlıq nəyə görə yada düşüb? Ölkədə vəziyyət dəyişir. Mən bu qızıl orta ilə bağlı demək istəyirəm. Biz bir qədər səbir yanaşmalıyıq, davranmalıyıq məsələdə. Nə bunu lənətləyənlərin, nə də sonsuz dərəcədə tərifləyənlərin yanında olmaq olmaz. Və mənə elə gəlir ki, qızıl orta biz üçün daha mühümdür. Gözləyə görə hakimiyyət bu yamanladığı, pislədiyi adamların əvəzinə nə addımlar atmaq istəyir. Mən açıq etiraf edirəm ki, bu hakimiyyəti tanıdığımdan bundan daha betər ola bilər. Bundan daha betər ola bilər. Ən azı son dəyişikliklərə diqqət yetirsəniz görərsiniz ki, bu dəyişikliklər heç bir halda yenilik xarakteri daşımır. Yenilik xarakteri daşımır, rakirovka mahiyyətlidir, eyni komandanın üzvləri rotasiya edilir, buradan ora, oradan bura göndərilir. Haqqında müxtəlif yaratmaz fəaliyyət, korrupsiya əməlləri, digər xoşa gəlməyən idarəçilik üslubları deyilən adamlar yenə də görəvləndirilir. Bunlar hamısı hakimiyyətin köklü dəyişikliklərə hazır olmadığının əlamətləridir. Biz təqib etməliyik situasiyanı, təqib edərək hadisələri vaxtında, zamanında şərh edib qiymətləndirməliyik. Və bu gedişatda bizim qiymətimiz cəmiyyət üçün bir işarə rolu, maarif rolu oynamalıdır, istiqamət rolu oynamalıdır. Çünki burada siyasi tərəflər hərə öz çıxarları nöqtəyi nəzərindən hadisələri qiymətləndirməyə təşəbbüs göstərir. Əgər Azərbaycanın ictimai-siyasi mühiti bu komandanın, bu komissiyalar tərkibində, bu hakimiyyətlə keçirdiyi seçkilərə daim şahidlik edibsə, hansı zəmanət var ki, növbəti mərhələdə eyni seçkilər deyil, təyinat olmayacaq? Azərbaycanda seçkilər biz son illərdə ümumiyyətcə görmürük. Ümumiyyətcə qutudakı səslər sayılmır. Ümumiyyətcə qutudakı əhalinin iradəsi əks olunmur bültenlərdə və yaxud tərtib olunan protokollarda. Bu praktikadan imtina olunacaqmı, olunmayacaqmı mənə elə gəlir ki, biraz zaman lazımdır. Ona görə də bu mərhələdə kəskin surətdə hələ prezidentin sərəncamı ortada olmadığı bir vaxtda bu qaldırılan bu təşəbbüsün hansı məntiqi yekunla qutaracağı haqqında bir qənaət olmadığı halda durub hamını seçkiyə çağırmaq, sanki bir ölkədə bir qurtuluş mərhələsi başlayıb kimi cəmiyyətə təqdim eləmək, özü də bunu müxalifət düşərgəsindən səsləndirmək yanlışdır mənim fikrimcə. Ola bilər ya təcrübəsizlikdir, ya da məqsəd yönünü hansısa məqsədlərə xidmət etməkdir. Və yaxud da hələ heç nəyin görünmədiyi, ancaq bütövlükdə ictimai maraqlara fayda verə biləcək addımlara da tam olaraq qara boya çəkmək də bu yanlışdır mənim fikrimcə. Bir qədər gözləmək və hadisələrə qiymət vermək məqsəd uyğundur. Mən indi bilmirəm bu günləri hansı sayda səslə müraciət edildi prezidentə, amma bilirik ki, Yeni Azərbaycan Partiyasının parlamentdə 3-2 səs çoxluğu yox idi. Onların sadə səs çoxluğu var idi. Sadə səs çoxluğu mu müraciət edəcək prezidentə, yoxsa daha əlavə kimlərsə qoşulacaq və 3-2 konstitusiyon çoxluğu əldə etmək üçün bu müraciətlərin siyasi artırılacaq, deyə bilmərəm. Amma əgər bu prosesə bir tərəflər də qoşulmuş olsalar və bir tərəflər də Yeni Azərbaycan Partiyasının dəstəkçisi rolunda çıxış etsələr, bu bir daha göstərir ki, Azərbaycanda bir tərəf mövcud deyil və bu vaxta qədər bir tərəf adı ilə parlamentə yerləşdirilən şəxslər Yeni Azərbaycan Partiyasının başqa siyasi təqdimatda tərəfdarlarıdır və avtomatik olaraq onların seçki komissiyalarında təmsilçiliyi yol verilməzdir. Çünki bilirsiniz də parlamentdəki bir tərəflər seçki komissiyalarındakı bir tərəflərin başlanğıcıdır, siyasi və hüquqi başlanğıcıdır. Ona görə bu sistemdən imtina eləmək lazımdır və ölkədən tamamilə yeni, əgər mərhələ başlatmaq niyyətlərini ifadə edirlərsə, onda bu əməldə görsənməlidir, sözdə deyil. Bizim partiya şəxsən prosesi təqib edəcək, biz hələlik nə seçki getmək, nə getməmək vardır, bir qərarımız mövcud deyil. Prezidentin sərəncamı ortaya çıxdıqdan sonra, zaman müəyyən edildikdən sonra bizim mərkəzi qurumlarımız toplanacaq, hadisələrə qiymət verəcək, biz siyasi
bəyanatları təqib edəcək və hakimiyyətin həqiqətən mi seçki keçirmək, ölkədəki siyasi vəziyyəti dəyişmək, yoxsa əhalini hansısa mərhələyə qədər allatmaq yeni niyyətinin ortaya çıxması haqqında bir qənaətimiz olacaq. O qənaətdən də biz seçkiyə dair münasibətimizi ifadə edəcəyik. Əlbəttə, parlament seçkiləri ilə, ümumiyyətlə seçkilərlə bağlı cəmiyyətdə belə deyim, inamsızlıq var. Amma bu inamsızlığın da fonunda bu seçkilərin keçirilməsi ilə bağlı çoxlu ajitaj və suallar meydana çıxır ki, bu qədər proseslərin bir-birinin ardınca belə tez baş verməsinin səbəbi nədir? Məlum çıxışı deyilmişkən, bəlkə yavaşayaq biraz, çox sürətli gedir proseslər. İndi o yavaşayaq ifadəsinin müəllifi ölkənin siyasi rəhbəridir. Görkür, hansısa amillər təsir göstərir ki, Prezident Əliyev hadisələrin bu cür vüsət almasına, təcil almasına qərar verib. Və görünən də odur ki, proseslərin başında bilavasitə özü durub, özü rəhbəri eləyir, özü istiqamətləndirir. Əslində, bu hadisələr son 3 ayın hadisələri deyil. İlin əvvəlindən biz bu hadisələrə şahidlik edirik. Və bu ilin əvvəlindən Prezident Əliyevin addımlarında yeniliklər ortaya çıxır. Amma son 3 ayda baş verən hadisələr göstərir ki, bir qədər də sürəti artırıblar. Hətta bəzi ekspert rəylərinə görə biraz tələsinmə də müşahidə olunur davranışlarında. Ola bilər hansısa amillər var, biz o amillərdən məlumatsızıq. Ola bilər hansısa təkan verici faktorlar var, o faktorlar hakimiyyət komandasını sürətlənməyə vadar edib. Mən belə ciddi təməl səbəblər görmürəm. Yəni, bu formada edilən dəyişikliklər onsuz da ölkədə apavanı dəyişə bilməz. Mən çox dərin inamım var ki, cəzalandırılmadan korrupsiyonerləri, ciddi cəmiyyətə yönəlik mesajlar verilmədən, bu mesajlar ondan ibarətdir ki, cəmiyyət bilməlidir nəyə görə ölkədə təqaüdçülərin təqaüdü 220 manatdır. Ölkədə hamı bilməlidir ki, nəyə görə bizim aylıq orta, aylıq maaşımız 570-580 manatdır. Bu, korrupsiyonerlərin işidir. Bu korrupsiyonerlər də bu komandanın tərkibindədir. Görsənən də odur ki, yaxşı halda bu korrupsiyonerləri istirahətə göndərirlər. Daha doğrusu, pis halda. Yaxşı halda bunları kafedra müdürü təyin edirlər, müxtəlif institutlara, Elmlər Akademiyası institutlarına rəhbər təyin edirlər. İndi gördük ki, bəzi korrupsiyonerlər hətta prezident aparatında vəzifə verirlər. Bu məsələlər hamısı cəmiyyətin gözlədiyi və haqqında nəticə bilmək istədiyi məsələlərdir. Yəni, bu korrupsiyoneri bu təyinlə ləğv elə, gətir 30-dur yağında ki, indi bundan sonra filan məsələlərə nəzarət edəcək, bu necə islahat adlandırmaq olar? Cəmiyyətin bu hakimiyyətdən gözləntisi fərqlidir. Cəmiyyətlə əgər təmas, cəmiyyətlə kommunikasiya, cəmiyyətlə konsensus axtarılırsa, hakimiyyət belə davranmamalıdır. Hakimiyyət bu xalqı əzən, torpaqları ermənində saxlayan, bürokratik əngəllər yaradan, məmur oliqarxiyasını formalaşdıran, ölkədə monopoliyanın sahibi, ölkədə mətbuatı sıradan çıxaran, ölkədə siyasi partiyaları küncə sıxan tərəf bilinməlidir. Nəyə görə ölkə bu kökdədir? Nəyə görə Azərbaycanda bir normal məsələyə nail olmaq olunmur? İstəyir biznes sahəsində, istəyir qalan sahələrdə Azərbaycanda cəmiyyət üçün perspektiv qapanıb. Azərbaycanda gənclər özlərini reallaşdırmaq üçün şans tanımırlar. Azərbaycanda ayağı tutan, təhsili olan, bir qədər passionarlığı olan adamlar ölkəni tərk edir. Onlar dövləti yönləndirmək, dövləti inkişaf etdirmək, öz enerji bacarıqlarını, qabiliyyətlərini Azərbaycan dövlətinin möhkəmlənməsinə yönəltmək əvəzinə ölkədən qaçıb getməyə qərar verirlər. Hətta mən adamlar tanıyıram ki, Avropada təhsil alıb, hətta bəziləri dövlət tərəfindən maliyyələşdirilmiş proqramların içərisində təhsil almış adamlardır. Qayıdırlar ölkəyə, 2-3 ay özlərinə iş tapırlar, özlərini bu sistemin içində reallaşdırmaq imkanlarını görmədikdə köçüb gedirlər ölkədən. Yəni, ölkənin bu beyin axını, bu beyin köçü çox ciddi fəsadıdır. Bu, təxminən Qarabağ işğalı qədər ölkə üçün təhlükəli məsələdir. Nə vaxta qədər biz bu kommunist dönəmindən qalmış adamlar tərəfindən idarə olunacaq? Nə vaxta qədər bu Yeni Azərbaycan Partiyasının divarlarında formalaşmış, təfəkkürü kirəcləşmiş, təxəyyülü ümumiyyətcə olmayan insanların tərəfindən yönləndiriləcək Azərbaycan? Gəncliyə imkan vermək lazımdır, onların passionarlığına söykənmək lazımdır, onların yaradıcı beyinlərinə, onların məhsuldar beyinlərinə aldıqları savada, dünya görüşlərinə, müasir dünyanın trendlərini qavramalarına söykənmək lazımdır. Bu hakimiyyət isə bir qrupun daxilində əldən ələ ötürməklə
Azərbaycanı hara-hara çıxara bilər? Eyni komandadır, eyni ölkədir, eyni hökumətdir, hakimiyyətdir. Bizə göstərmək istəyir ki, güya bunlar islahatlar ilə. Mən şəxsən o islahatları görmürəm. Heç bir sahədə islahat görmürəm. İslahat siyasi institutlardan başlamalıdır. Ölkədə normal parlament seçkiləri keçirilməlidir. Əgər parlament seçkiləri normal, ədalətli, etimadlı, legitim olacaqsa, hə, ondan sonra onun üzərində qurulan proseslərdən danışma olar. İndi gələndə yol boyu mən bu Əli Hüseynovun reformalar haqqında da parlamentdəki bugünkü çıxışına diqqət yetirirdim. Bu adam deyir ki, məhkəmə sistemində 16-cı ildən sonra islahatlar başlayıb. Mən şəxsən bir dənə də olsun normal məhkəmə hakiminə rast gəlməmişəm Azərbaycanda. Hamı siyasi sifariş nə işləyir? Məhz bu hakimlərin nəzarəti, bu 16-cı ildən sonra da Azərbaycanda siyasi dustaqlar, siyasi motivli qərarlar. Son qərarın da effektiv olmalıdır. Məhkəmələrlə bağlı prezidentin fərmanı oldu. Ola da bilməz. Fundamental dəyişikliyə gedilməlidir. Mən indi bir tərəfdən də bu hakimiyyətə biraz, əgər vəkili eləməli olsam, bunlar necə çıxa bilərlər bu bataqlıqdan? Bunların özləri də, ətrafları da bataqlığın içərisindədirlər. Bu bataqlığı qurutmadan, bu bataqlıqdan nəfər çıxmaq mümkündür? Mümkün deyil. Bu rəqabət məzəlləsi qəbul edilmədən, ölkədə monopoliyalara son qoyulmadan, ölkədə oğurlamış vəsaitlər legallaşdırılmadan, hansı sahədə islahat mümkündür? Ölkədə siyasi partiyalar küncə sıxıldığı vaxtı, seçkilərə buraxılmadığı, komissiyalarda təmsil olunmadığı, azad sərbəst toplaşma azadlığı təmin edilmədiyi, bütün sahələrdə siyasi məhbusların və digər sahələrdə olan çətinliklərin çatışmazlığı olduğu vaxtda hansı islahatdan danışmaq olur? Hə, ola bilər bir qrup adam bu məsələni islahat hesab edir. Misal üçün, çıxdı komitədən, gəldi oturdu prezident aparatında və yaxud da çıxdı prezident aparatından, getdi oturdu hansısa kafedrada, hansısa universitetdə, hansısa elmi tədqiqat institutunda. Hə, bunları islahat deyə bilərlər özləri. Hə, yaşlaşdıq, getdiyi başqa yerdə öz pullarımı, yığdıqlarımızı xərcləməyə. Bu, ola bilər bunların təfəkküründə, məfkürəsində islahatdır. Amma Azərbaycan xalqına lazım. Niyə bu islahat? Komandaya lazımdır. Komanda daxilində baş verən islahatın Azərbaycan xalqına heç bir aidiyyəti yoxdur. İdarəçilik üslubunda dəyişmək lazımdır. Xalqa münasibəti dəyişmək lazımdır. Nə vaxta qədər prokurorla müəllim arasında maaş 10 dəfə olacaqsa, 10 dəfə olacaqsa, hansı islahat ola bilər? İndi bu sənin hakimiyyət və yönəli sərt qərarlar qəbul edib, səhv qərarlar, yanlış qərarlar verib deyənə, sən ona cəmiyyəti sağlamlaşdıran, cəmiyyəti savad verən təbəqə ilə 10 dəfə fərq yaradarlar. Bu deyə islahatları bunların. Yəni ona görə də Azərbaycan nə qədər ki, bir qrup marginallaşmış bu hakimiyyət komandasının əlindən alınmayıb, bu Azərbaycanda heç bir islahat olmayacaq. Ona görə də bu cəmiyyətə mən bir daha kökləmək istəyirəm o məsələyə ki, hakimiyyətin apardığı təbliğata uymasınlar. Heç bir islahat yoxdur ölkədə. Hələ bunlar islahata getmək təşəbbüslərini, görüntülərini yaradırlar. Nə vaxt islahat olacaq, mən ədalətli olmağa çalışıram həmişə. İslahat haqqında öz təəssüratlarımı deyəcəm. Bax, qarşıda parlament seçkilərinə bağlı yəqin qərarları olacaq. Seçkilər haqqında bunların qənaətləri olacaq və ona yönəli bunların addımları olacaq. Hə, onda baxarıq. Mən indi o pərdəarxası məlumatlarım var da mənim. Kimləri bunları təzədən parlamentə salmaq istəyir. Hə, artıq cəmiyyətin gözündən düşmüş qoca təbəqəni çıxardıb, hələ sınanmamış, dişə vurulmamış adamları salmaq istəyirlər ki, parlamentə. Hə, cəmiyyət bu dəfə də 1-2-3 il gözləsin ki, hə, bu naşılar nə edəcəklər? Bu cür olmur axı. Cəmiyyət özü qərar verməlidir kim parlamentdə oturur. Nə vaxta qədər xalq seçir, yazıb prezident aparatının şəklini göstərəcəyiz parlament seçkilərində. Biz bilirik ki, prezident aparatı seçir. Xalq seçmir. Bu xalqın seçməyinə şərait yaratmaq lazımdır. Xalqın seçiminə imkan vermək lazımdır ki, xalq istədiklərini parlamentdə görsün. Çünki xalqın yönəltdiyi adamlar parlamentdə oturmayan qədər, orada oturanlar xalqa heç vaxt xidmət eləməyəcəklər. Bu məfkürə dəyişməyənə qədər hansı silahdan danışmaq olar? Yəni, parlamentlə bağlı hər şey aydındır, göz qabağındadır. Sizin də qeyd etdiyiniz kimi cəmiyyət ora biznesmenlərin, oliqarxların yığışdığı bir biznes holding kimi baxır. Amma bir struktur var ki, o da prezident aparatıdır. Orada da struktur dəyişiklikləri oldu. Orada yeni təyin olunan şəxslər barəsində çox böyük suallar yaranır. Məsəl üçün, Kərəm Həsənovun vurularaq aparata təyin olunması, sonra neft fondunun rəhbərinin ora gətirilməsi. Siz bu təyinatları necə qarşılarız? Bu da elə dediklərimin davamıdır, məntiqi davamıdır. İndi Kərəm Həsənovun adını çəkdiniz. Bilirsiniz ki, Əmlak Komitəsinin rəhbəri idi. Əslində, vurularaq ifadəsi bu hakimiyyət komandasının üzvlərinin əksəriyyətinə şamil edilməməlidir. Çünki bunların heç biri vurulmur. İlham Əliyev öz komandasının sıravi polis nəfərini belə vurmur. Belə bir ənənə var, hakimiyyət dağında yazılmamış qayda var. Və o çalışır ki, bu sistemin yaşamasında az və ya çox dərəcədə rol almış, o ötür-ötür
yığılma məsələsində bir vəsilə olmuş. Bu, hakimiyyət olan liftinin içərisində bir mərtəbədə durmuş və bu mexanizmi daim sürtkü yağları ilə təzələmiş adamlar vurulmurlar bu hakimiyyətin tərəfindən. Bunların vurulması, hə, səlahiyyətləri biraz məhdudlaşdırıla bilər, vəzifələrin adı dəyişdirilə bilər, onlara dövlət postları verilə bilər ki, yığdıqlarını xərcləsinlər, komandanın daxilində olsunlar. Bunlar hamısı bu hakimiyyətin davranış qaydasıdır. Məsələn, mən oturduğum partiya qərargahını iki dəfə statusunu dəyişmək istəmişəm. Yəni, yaşayış məntəqəsindən, qeyri-yaşayış sahəsindən çevirmək istəmişəm. Bir neçə dəfə də sənədlər toplamışam bu barədə. Bütün sənədlərim də qaydasında olub. Kərəm Mənsonovun rəhbəri ilə idarəyə iki dəfə müraciət etmişəm. İkisində də məndən rüşvət istənilib. Açıq şəkildə rüşvət istənilib məndən. Bu rüşvətxoru təzdən gətirib prezident aparatında əyləşdirməklə onun mahiyyətimi dəyişir. Cəmiyyətimi aldadırlar. Bu, cəmiyyəti bu yoldan aldatmaq olmaz və yaxud da ki, başqa nümunənin adını çəkdiniz. O məsələyə biraz geniş toxunmaq istəyirəm. Bu, Neft Fondunun keçmiş rəhbərinin prezident administrasiyasını gətirilməsini mən kifayət qədər yanlış hesab edirəm. Ola bilər hakimiyyət nöqtəyi nəzərindən, hakimiyyətin maraqları nöqtəyi nəzərindən o adam müsbət adam kimi qiymətləndirilir və yaxud da ki, hakimiyyət onu yüksək qiymətləndirərək yanında saxlamaq istəyir. Amma mən hesab edirəm ki, Azərbaycanın əsas vəsaitlərinin yığıldığı Neft Fondu 99-cu ildən bugünə normal idarə olunmayıb. Yeri gəlmişkən, biz daxil olduğumuz ilk günlərini yaşadığımız dekabr ayında Azərbaycan Dövlət Neft Fondunun, Azərbaycan Respublikası Dövlət Neft Fondunun yaranmasının 20 illiyi idi. Bu 20 il ərzində Azərbaycanda Neft Fonduna yığılan vəsaitlər təxminən bugünə 42 milyard dollardan bir qədər artıqdır. 42 milyard dolların ətrafındadır. Bu illər ərzində biz Neft Fondundan dövlət büdcəsinə 111 milyard manat pul transfer eləmişik. 111 milyard manat. Dolların 70 əsas hissəsində dolların 78 qəpik olan vaxtında, yəni təxminən biz 150, 160, 170 milyard dollar vəsaiti bu illər ərzində dövlət büdcəsinə transfer eləmişik. Hansı dövlət Neft Fondunun normal idarəçiliyindən söhbət gedə bilər? İndi yeni bu fondun rəhbəri ilə də söhbəti zamanı prezident Əliyev bu məsələni çox özü bildiyi şəkildə şərh etməyə çalışdı ki, Neft Fondu unikal Neft Fondudur, dünyada analoq olmayan şəkildə idarə olunur, yönləndirilir. Onu uğurlu təyinat sayırsınız? Yox, təbii ki. Çünki mən sadaladığım çatışmazlıqların, qüsurların içərisində həmin bu illər ərzində, indi prezident 10 illidir, amma bu 6 adam 6 ildir Dövlət Neft Fondu rəhbərinin mavini vəzifəsində işləyir. Həmin bu qüsurlarda bu adamın da rolu var. Mən indi dəqiq rəqəmlərlə səsləndirəcəm ki, Azərbaycanda Neft Fondunun idarə olunması hansı şəkildədir. Bu, yaxşı-pis məsələsi düzdür. İndi hakimiyyət deyə bilər ki, əladır hər bir şey. Necə ki, bütün məsələlərə əla deyir. Bizim də vəzifəmiz hadisələrə obyektiv qiymət verməkdir. Mən çalışıram ki, verdiyim qiymətləndirmədə təhrifə yol verməyim. Faktlara söykənim, müxalifətçiliyin nöqtəyi nəzərindən qiymət verməyim məsələyə. Sadəcə o, mənim müxalifliyim bu məsələyə prinsipial yanaşmağa zəmin yaradır. Dünya müqayisədə qavranıla bilər. Əgər Neft Fondumuz bizim normal fəaliyyət göstəribsə bu 20 il ərzində, onun nəticəsinə qiymət vermək lazım. Hə, 20 ildə bizim nəyimiz var? 111 milyardı yiyib dağıtmışıq. 42 milyard dollar vəsaitimiz var Dövlət Neft Fondunda. Mən bir neçə tərəfdən bu məsələni qiymətləndirmək istəyirəm. Bax, özümlə bura birinci cədvəldə dünyada bizim Neft Fonduna analoji olan bir neçə fondun məlumatlarını gətirmişəm. Məsəl üçün, dünyada ən böyük Neft Fonduna malik olan Norveçdir, Norveç dövlətidir. Norveçin 5 milyon əhalisi var. Bizim Neft Fondu ilə onun fondunun yaranması arasında 3 il fərq olub, onlar 96-da yaranıblar. Bu günləri onların Neft Fondunda 1 trilyon 140 milyard dollar vəsait var. Rəqəm necədir siz üçün? 1 trilyon 140 milyard dollar vəsait var. Azərbaycan əhalisinin yarısı qədər də əhalisi var. Azərbaycan əhalisinin yarısı qədər əhalisi var. Hə, burada sual oluna bilər ki, onların istehsal elədiyi, çıxardığı neftin miqdarı bizimkindən çoxdur. Haqlıdırlar. Mən bir söz demirəm. Amma mən o qrafika götürüb baxmışam. Bu illər ərzində Norveç hasilatı Azərbaycan hasilatından 2 dəfə təxminən artıq olub. Bu günləri Norveçin gündəlik neft hasilatı
1.392.000 bareldir. Azərbaycanda bu rəqəm 786.000 bareldir. Yəni, iki dəfədən azdır fərqimiz. Amma neft fondlarımızın ehtiyatları arasında 30 dəfə fərq var. Bu iki dəfə hasilatda geri qaldığımız Norveçdən niyə biz əldə olunan əmlakda və yaxud da ki, əmtədə, pulda biz 30 dəfə geriyik? Bu göstərici ola bilməz. Və yaxud da ki, Norveçlə mən burada ən çox neft hasil edən dövlətlərdən biri Səudiyyə Ərəbistanını müqayisə eləmək istəyirəm. Səudiyyə Ərəbistanının neft fondunda ehtiyat bugünə 514 milyard dollardır. Yəni, iki dəfədən azdır. Daha doğrusu, iki dəfədən çoxdur Norveçin ehtiyat fondunda həmin vəsait. Amma siz Səudiyyə Ərəbistanının hasilatı ilə Norveçin hasilatı arasında fərqə baxın. Səudiyyə Ərəbistanın gündəlik hasilatı 10 milyon 303 min bareldir. 10 dəfə Norveçdən çox istehsal edirik. Və Norveçi səsləndirir, buna baxmayaraq Norveçin istehsalı, neft istehsalı 1 milyondan bir qədər artıqdır. Yəni, bu Birləşmiş Ərəb, daha doğrusu Səudiyyə Ərəbistanın nümunəsi göstərir ki, Azərbaycanın geri qalmasının səbəbi bu hasilatla bağlı məsələ deyil. İdarəçilikdə düzgün olmayan tezislərin seçilməsidir. Bu, birinci cədvəldən açıq görsənir ki, dünyada mövcud olan neft fondları və yaxud da ki, digər yönümlü fondlar hansı vəsaitlərə malikdirlər. Bax, biz ilə kim müqayisə oluna bilər? Tutalım, Birləşmiş Ərəb Əmirliyinin neft fondu 828 milyard dollardır. Bu, deyə bilərlər ki, bu bizə daha çox hasilata malik olan dövlətdir. Küveyt 524 milyard dollar neft fondunda ehtiyata malikdir. Maraqlı ehtiyat fondlarına baxın. Hong Kong, balaca bir dövlətdir. Hong Kong'un sabitləşdirici fondunun maliyyə ehtiyatları 457 milyarddır. Singapur, əhalisi 5 milyon nəfər olan şəhər dövlətdir. Sabitləşdirici fondunun ehtiyatları 360 milyard dollardır. Yəni, hələ dövlətin neft çıxarması, dövlətin yaxşı ehtiyatlara malik olması, iqtisadi nöqtəyi nəzərdən, xam mal ehtiyatına malik olması, hələ onun yaxşı sabitləşdirici fonda, neft fonduna malik olması demək deyil. Azərbaycanda bizə təliqin eləyə bilərlər ki, Azərbaycan neft fondu yaxşı işləyir. Norveç neft fondu 23 noyabr tarixindən 30 noyabr tarixində 14 milyard dollar pul qazanıb. 14 milyard dollar pul qazanıb. Norveç neft fondunun səhifəsinə girirsən, hər şey orada onlayn görsənir. Pulları hardadır, dünyanın hansı yerlərinə yerləşdiriblər, hansı səhmləri var bunların. Deməli, fərqi göstərtmək istəyirəm sizə ki, Azərbaycanda Norveçlə nə fərqlər var? Norveçin qanunvericiliyi səviyyəsində qərar qəbul olunub ki, Norveç neft fondundan 4%-dən artıq pul büdcəyə cəlb oluna bilməz. 4%-dən artıq, o da parlamentin icazəsi ilə. Azərbaycan neft fondu, yeganə neft fondudur ki, Azərbaycan neft fondu haqqında qərarı prezident verir, parlamentsiz. Və bu illər ərzində Azərbaycanda büdcəyə transferlər, bu illər bilirsiniz ki, 43% ətrafındadır, 11 milyard 300 milyon vəsait biz cəlb edici fonda dövlət büdcəsinə. 13-cü ildə bu rəqəm 58,2% olub. Dövlət büdcəsinin 58,2%-i dövlət neft fondundan transfer hesabına doldurulub. 14-cü ildə bu rəqəm 50,7% olub. Yarısından çoxu dövlət büdcəsinə oradan transfer edilib. 15-ci ildə 46,5%, 16-cı ildə isə 43,5% dövlət neft fondundan büdcəyə transferlər edilib. Yəni, bu cür idarəçiliklə, bu cür qeyri-uğursuz, daha doğrusu uğursuz, qeyri-uğurlu siyasətlə Azərbaycanı bu kökü salıblar ki, bugün bizim neft fondumuzda cəmi 42 milyard pul var. Bax, bir mən cədvəli göstərim sizə. 18-ci ilin yekunları ilə bağlı bu ikinci cədvəldə açıq görsənir ki, ötən ilin maliyyə fəaliyyəti ilə bağlı Azərbaycan Dövlət Neft Fondu hansı uğurları əldə edib? Baxın, toplam gəlirlilik 40 milyarddan çox vəsait olub bunların əlində. Cəmi 0,135% bunlar gəlir götürüblər. Bütün vəsaitlərimizdən bu istiqrazlara, bu səhmlərə, daşınmaz əmlakə və valyutaya yatırılan pulların olmasına rəğmən. Hətta bunlar istiqrazlarda, səhmlərdə 0,187% ziyan eləyiblər.
Bu cür idarəçilik olar. Mən indi bu hörmətli prezident Əliyevlə görüş zamanı yeni təyin olunan bu neft fondunun rəhbərinin çıxışına diqqət yetirdim. Kağızdan oxuyur, sıxılır, sanki bir məktəb uşağı kimi, şagird kimi gəlib otururlar prezidentin qabağında, anlamırlar ki, bu adamlar bu boydan ölkənin 10 milyon əhalinin maliyyə ehtiyatlarına rəhbəri eləyəsi adamlardır. Mən dövlət atributlarına, o cümlədən ölkənin başçısına hörmətsizlik tərəfdarı deyirəm. Təbii ki, subordinasiya gözlənilməlidir, hörmət ifadə olunmalıdır, bu başqa şeydir. Amma mütiq köylə şəkildə prezidentin qabağında əyləşib, bəli-bəli deməklə, hətta orada prezident bəzi məsələləri yanlış dedi. Misal üçün, dedi ki, bizim dövlət neft fondunda heç vaxt maliyyə ehtiyatlarımıza, hətta böhran dövründə belə itkiyə yol verilməyib, verilib itkiyə yol. Misal üçün, bizim ehtiyatlarımız 15-16-cı ildə 37 milyon dollardan 33 milyon dollara 2 il ardarda enib, 33 milyard 500 milyondan sonra isə 33 milyard 100 milyona enə bilib. Misal üçün, mən onun yerində olsun, prezidentə deyərdim ki, hörmətli cənab prezident, bu məsələdə biraz yanlış arayış verilibsə, filan dövrdə olub. Yəni, dövlət başçısının yanlış məlumatları ifadə eləməsi dövlətin imicinə ciddi ziyandır. Əlbəttə, sizcə Azərbaycanda buna ürək eləyəcək məmur var? Olmalıdır da. Bəs bunlar islahat deyirlər. Yenə də bu mühiti köylələri gətirib otuzdururlar yanlarında. Bu, hara aparırlar Azərbaycanı? Yəni, nə vaxta qədər ki, prezidentə yanlış məlumatlar verilir, nə qədər ki, onun yanlışları düzəldilmir ekran qarşısında. O, onsuz da birbaşa efirdir. Saxlasın orada, xahiş eləsin onunla, hörmət çərçivəsində. Cənab prezident, məlumat bu efirə düz getmədi. Bu yerinə efirə verməyir. Amma efirə deyilməsi ki, Azərbaycanın dövlət borcu 17%-dir və 15 milyard məbləğindədir, bu yanlışdır. Hər dəfə də bunu prezident təkrar eləyir. Azərbaycanın dövlət borcu, onun dövlət adına aldığı borclarla birlikdə dövlət şirkətlərinin dövlət zəmanəti ilə götürdüyü kreditlərdir. Həmin məbləğdə 37 milyard manata yaxındır, 22 milyard dollara yaxındır. Bizim ümumi daxili məhsulun 47%-nə bərabərdir. Bunu heç kəs də düzəltmək istəmir, heç kəs də düzəliş vermək istəmir. Ya bu inatkarcasına bu prezident bu niyə yanlış məlumatları ictimaiyyətə verib azdırmalıdır ictimaiyyəti? Kimsə ona bu məsələlərdə arayış qoymalıdır masanın üzərinə, yoxsa yox. Yəni mən bilirsiniz bu bir dəfə prezident bu devalvasiyadan əvvəl, bir iki ay əvvəl dünya ictimaiyyətinə müraciət eləmişdi, dünya iş adam dünyasına müraciət etmişdi ki, Azərbaycan manatı dünyanın ən sabit manatıdır. Və hamını dəvət eləmişdi ki, Azərbaycana öz pullarını Azərbaycan manatında saxlasınlar. Bir üstə Qazaxıstanda pensiya fondu Azərbaycanda gətirib pullarını saxlayırdı beynəlxalq bankda. O beynəlxalq bankın partlamasına görə biz həmin o dövlət zəmanəti ilə götürülən borclara görə 3 milyard dollardan artıq vəsaiti ödəmişik. Həmin Qazaxıstana və yaxud başqa tərəflərə. Bu ilki dövlət büdcəsində 2 milyard 200 milyon manat biz dövlət borcu qaytarırıq. Faizlə bir yerdə ana borcu qaytarırıq. Gələn ilki büdcəmizdə 1 milyard 800 milyon manat nəzərdə tutulub. Hardan oldu bu dövlət borcu 15 milyard manat? Və Azal yeni təyyarə alır. Dedim, mübarəkdir. Nə deyə bilərik? Allah xeyir eləsin. Amma dövlətin təqaüd vermədiyi, dövlətin uşaq pulu verə bilmirik dediyi bir vaxtda, təqaüdçülərin yaşını aşağı salma haqqında düşünmədikləri vaxtda, nə bilim, uşaq pulu vermədikləri vaxtda bu cür israfçılıq, bu cür bədxərclik mənə elə gəlir ki, Azərbaycan dövlətçiliyinə yaramaz. Bax, mən dünən məlumat aldım, 17-ci ilin məlumatı idi. Yaponiyanın başnaziri 17-ci ildə bağ evinə dövlət maşında gedib gəldiyinə görə istifa vermişdi. Yəni, bu mədəniyyət məsələsidir, bu dövlət ərkanı məsələsidir. Bu dəqiqə Avropa dövlətlərinin əksəriyyətində bu dövlət təyyarələri satılır. Dövlət məmurları hamısı əhali ilə bir yerdə uçur gəlir, gedir gəlir. Hə, dövlətin adına sərbəst işləri görmək üçün hansısa bir vasitələr olar, bir olar, iki olar. Amma bu cür geniş aviaparka malik olmaq mənə elə gəlir ki, Azərbaycan dövlətinin çıxarlarına, imkanlarına uyğun deyil. Çünki biz müharibə aparan dövlət, elə qarşıda bizi nə gözləyir, söyləyə bilməri, ehtiyatlarımızı düzgün idarə eləmirlər, ehtiyatlarımızı düzgün yönləndirmirlər, korrupsiyanın içində boğulub batırıq və bu gedişatla Azərbaycanın
gələcəyi çox böyük ciddi sual altındadır. Və bu cür hakimiyyətlə də, bu cür heç nəyi dəyişməyə iqtidarında olan hakimiyyətlə də təbii ki, bizim gələcəyimiz də çox ciddi sual altındadır. Əlbəttə, təşəkkür edirəm. Sizin də təqdim etdiyiniz göstəricilərdən də aydın olur ki, Səudiyyə Ərəbistanı kimi bizim də məmurlar lüks həyat yaşamağı xoşladığına görə bu vəziyyət yaranıb. Həm də budur. Və bu maliyyəni hər hansı bir dünya bankına qoysaq, bəlkə ondan çox xeyir gətirə bilərdi bizə. Mən sizə bir məsələ deyim. Bax, bu rəqəmi söylədim az sizə. 40 milyard dollar vəsaiti bunlar işlədiblər. Yekununda 0,35% gəlir götürüblər. Mən sizə əmin edirəm ki, bu pulları nə gedib başqa dövlətlərdə böyük-böyük əmlaklar almaq lazım deyil. İndi mən o əmlakların da siyasını sizə göstərirəm. Nə Azərbaycanda risk eləyib bu pulları harasa qoymağa ehtiyac var. Elə Tarqovun özündəki obyektlərə yatızdırsaydılar bu pulları, valla gəlirləri daha çox olardı. Çünki Tarqovdakı obyektlər 1% verir. Heç nə eləməsin, orada 1% verir. Bunlar, baxın, 6 dənə dövlətin ərazisində bunlar böyük daşınmaz əmlak alıblar. Misal üçün, bunların daşınmaz əmlakdan əldə etdiyi gəlir 0% il ərzində 154%-dir. Verdikləri pulun məbləğinə baxın, 5 milyarddan artıq pul yatızdırıblar daşınmaz əmlaka. Ancaq İtaliyada, Milandakı obyektə 111 milyon pul veriblər dollar ekvivalentində. Yaponiyanın Tokyo şəhərində 432 milyona müəssisə alıblar, obyekt alıblar. Cənubi Koreyada 203 milyona obyekt alıblar. Hanı bunların gəliri? Kim yiyir, kim mənimsəyir bunları? Yəni, bu cür hökumətlə, bu cür məsuliyyətsiz, bu cür xalqın malına xor baxan hökumətlə bir şeyin ailə olmaq mümkün deyil Azərbaycanda. Təşəkkür edirəm, Əlbəttə. Siz də sağ olun, minnətdaram. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.